Azərbaycan hakimiyyətinin Xocalıda Qarabağ erməniləri ilə ilkin görüşü də çox müsbət aurada keçmişdi və ölkəmizin maraqlarını özündə ehtiva edirdi. Bundan sonra Azərbaycan Qarabağ erməniləri ilə Bakıda görüşlə bağlı təklif göndərdi və bu təklifə qarşı da Qarabağ erməniləri cavab verməmiş separatçılar və həmçinin onların havadarları prosesi sabotaj etməyə çalışdılar. Lakin Azərbaycan Respublikasının Prezident Administrasiyası növbəti dəfə Xankəndi və ətrafında yaşayan Azərbaycan vətəndaşı olmalı olan ermənilərlə Bakıda görüşlə bağlı təklif göndərib və mən hesab edirəm ki, bugün separatçı xuntanın əlində əsir olmuş Qarabağdakı erməni vətəndaşlarımızın Azərbaycan cəmiyyətinə reinteqrasiya prosesi çox vacib məsələlərdən biridir. Çünki 10 noyabr bəyanatının imzalanmasının üzərindən artıq xeyli müddət keçib. Həmçinin Xankəndi və ətrafına müvəqqəti olaraq yerləşmiş rus sülh məramlarının fəaliyyət müddətinin başa çatmağına az qalıb və biz görürük ki, bu müddət ərzində həm sülh məramlı kontingent, həm də Ermənistan sülhlə bağlı məsələlərdə səmimilik nümayiş etdirmirlər və Qarabağdakı situasiyadan istifadə edərək oradakı separatçı törtöküntüləri ölkəmiz və xalqımız əleyhinə qızışdırmaqla məşğuldurlar. Baxımda mən hesab edirəm ki, bu ölkəmizin Qarabağda yaşayan ermənilərlə görüşlər keçirməklə bağlı təklifi Azərbaycanın sülhə, sabitliyə və eyni zamanda bütün vətəndaşlarımızın fikirlərinə qarşı olan hörmətini və qayğısını göstərir.